Rəsul müəllim, Azərbaycanda sizin artıq keçmiş olduğunuzu, hakimiyyətə gəlmə iddianızın mənbəyinin olmadığını qeyd edirlər. Başqa sözlə, bugün həm hökumətdə, həm də müxalifətdə sizi ciddi rəqib saymamaq iddiasında olanlar var. Necə baxırsınız bu məsələyə? Bilirsiniz, mən seçkilərdə iştirak edəndə belə əhval ruhiyyədə olub mübarizə aparsalar çox məmnun olardım. Ancaq məsələ ondadır ki, bu sözləri deyənlər mütləq mənada səmimi deyirlər. Mənim iştirak edəcəyim seçkidə bəlkə də heç iştirak etməyə cəsarətləri çatmaz. İndi onların mənimlə əlləri, ayaqları bağlı şəxslə Stalin müstəntiqi kimi danışması, daha doğrusu özlərini o cür aparması qorxaq adamların xislətidir. Ancaq hökumət axır nəfəsinə qədər məni ölkəyə buraxmamağa cəhd edəcək. Bu neçə ildə mənə qarşı törətdiyi fəsadların daha əcaib formalarını tapacaq. Yəqin siz də bilirsiniz və ya ola bilər yadınızdan çıxıb. Azərbaycanın Konstitusiya Məhkəməsi mənim üçün xüsusi qərar çıxarıb. Qərarda qeyd olunub ki, xarici ölkədə yaşayanların həmin ölkə qarşısında müəyyən öhdəliyi olduğuna görə prezident seçkilərində iştirak edə bilməz. Bilirsiniz, bu sadəcə olaraq həyasızlığın zirvəsidir. Belə bir qərar son 500 ildə dünyanın heç bir ölkəsində, hətta Hitler Almaniyasında da qəbul olunmayıb. Ona qalsa Sovetin KGB generalı, Sovetlərin Nazirlər Sovetinin birinci muavini, Politbüro üzvü Heydər Əliyev necə Azərbaycanda prezident işləyib? Bəlkə Konstitusiya Məhkəməsi onun xalqın başına gətirdiklərini nəzərə alaraq düşünüb ki, Rusiya Federasiyasının sifarişini yerinə yetirirmiş Cənab Əliyev. Ona görə belə qərar qəbul edib. Bəs Türkiyə və Rusiya Federasiyasının vətəndaşı olan Cənab Kiçik Əliyev necə prezident seçilibdir 2003-cü ildə? Seçkilər keçirilənə qədər mənim 65 yaşım olacaq. Ola bilər ki, yaş senzi qəbul etsinlər. Bunlardan nə desən çıxar. 2005-ci il parlament seçkiləri onların gözlərini elə qorxudur ki, mənim hətta seçkilərdə qiyabi iştirakma belə dözmək istəməyəcəklər. Təsəvvür edirsiniz, aeroportu bağlayıb mənim ölkəyə gəlməyinə icazə verməməklərinə baxmayaraq küçələrə 30-dan çox tank və zirehli maşın çıxardım. 30 mindən çox əsgər çıxarasan. Ondan sonra iki naziri günahsız həbs edəsən. Bu hökumət mənim qiyabi iştirak etdiyim seçki məntəqələrində protokolları saxtalaşdıra bilmədi. Seçki komissiyalarının üzvləri saxta protokollara qol çəkmədilər. Bütün məntəqələrdə qol çəkilmiş protokollarla mən uddum. Bunu həm o iştirak edən 11 namizəd bilirdi, bütün protokollar bizdə idi. Avropa Məhkəməsində hökumət seçkini saxtalaşdırdığını boynuna aldı. Hakim ailə üçün məni bir dəfəlik neytrallaşmağın ən yaxşı yolu məsləhətimə qulaq asınlar. Seçkilərə buraxmalarıdır. Məni seçkilərə buraxmalarıdır. Onların qulbeçələrinin dediyi kimidirsə və onsuz da məni Azərbaycanda tanıyan yoxdursa, heç bir faiz də səs toplaya bilmərəm. Onda heç bir əlavə problem yaratmadan seçkilərdə iştirakımı təmin etsinlər. Bu onlar üçün də xeyirli olar. Onların məntiqi ilə desək, seçkilərdə təntənə ilə 90% ilə qalib gəlmiş Əliyev seçkilərin sabahı günü mən həbs etdirər.
beynəlxalq qurumlar elə bir reaksiya verməz, düşünürəm. Çünki onlar üçün 1 və ya 5% səs toplamış adam o qədər də dəyərli deyildir. Bununla da Azərbaycanda Rəsul Quliyev kitabını bağlamaq olar. Daha bundan gözəl nə variant ola bilər? Təəssüf edirəm ki, özünü əsas müxalifət adlandıran partiya liderlərinin sərisində də mənim Azərbaycana dönə bilməməyimi hökumətdən daha çox istəyən adamlar da var. Təbiidir, bu hökumət onların müxalif həyatını süni sürətdə uzadır. Bu, onların da marağındadır. Sözsüz, mənim hakimiyyətə gəlməyim nə deməkdir? Mənim hakimiyyətə gəlməyim onlara qarşı yaradılmış süni repressiyalar o dəqiqə aradan götürülməsi deməkdir. Onlar çox gözəl bilirlər ki, miting etmək istəsələr, buyurun, harada? Prezident aparatının qarşısında mı? Problem yoxdur, deyəcəyim. Televiziyada çıxış etmək istəyəcəklər, bu hüquqlarını təmin edəcəyim buna heç bir şübhə ola bilməz. Onlar isə bu cür siyasəti apara biləcək yüzdə deyillər və istər istəməz məğlub olacaqlar. Beləcə öyrəşmədikləri yeni rejimin şərtləri altında demokratiyaya atılmış həyatları balığın sudan kənara atılması ilə eyni mahiyyət daşıyacaq. Nəhayət bu insanlarla uzağa getməyin mümkün olmayacağını anlayan tərəfdarları da onlardan xilas olmağa çalışacaq. Və sözün əsl mənasında müxalif partiya yaratmağa nail olacaqlar. Narahatçılıqların səbəbini bu perspektivdə axtarsanız, daha doğru nəticələrə gələ bilərsiniz. Son vaxtlar bir neçə dəfə Rəsul Quliyev seçkilərdə onsuz da iştirak edə bilməz. Çünki seçkidə iştirak etmək üçün son 10 ildə Azərbaycanda yaşamaq lazımdır. Belə bir iddia irəli sürülür. Haradan götürülüb bu konstitusiya qanunu bilmək olmur. Konstitusiya şəxsən mənim başlığımın altında yazılıbdır. Oradakı ancaq negativ maddələri Prezident Əliyev əlavə edibdir. Həmin maddəyə mən xüsusi diqqət yetirmişəm. Onun yozulmasından istifadə edənlərdən ehtiyatlanaraq təkrar-təkrar indi hakimiyyətdə olan hüquqşünaslardan soruşmuşam. Bunu dəqiqliklə mənə izah eləyin. Nə deməkdir? Orada yazılıb ki, Azərbaycanda azı 10 il yaşamış Azərbaycanlı, yəni anadan olandan 10 yaşa qədər Azərbaycanda yaşamış insan prezident seçkilərində iştirak edə bilər. Yəni, sıfırdan ona qədər mütəmadi orada yaşayan. Yoldaş Heydər Əliyev 1998-ci ildə prezident seçkilərində iştirak edib. Bəs onu necə buraxmışsınız prezident seçkilərində iştirak eləsin? O axırıncı son il, 10 ildə Azərbaycanda yaşamayıb. Deməli, konstitusiya qanunu pozmuşsunuz. Əlbəttə, bu absurd bir şeydir. Belə bir şey yoxdur. Bu qanun ancaq Azərbaycanda 10 il daima yaşamış bütün vətəndaşlara aiddir. Onun nə vaxt həmin 10 ili Azərbaycanda yaşayıb? Onun heç bir dəxli yoxdur, məsələyə dəxli yoxdur. Son illər olubdur bu, əvvəl illər olub, ortadakı illərdə olub. Bunun heç bir fərqi yoxdur. Qəribədir ki, eyni qısqanclığı biz təkcə siyasilərdə yox, eyni zamanda ziyalılar arasında da görə bilirik. Xüsusilə dünyanın tanınmış kinematografçılarından olan Rüstəm İbrahimbəyovun başına gətirilənlər hətta xarici həmkarlarını belə təəccübləndirir. İqtidar ziyalılara qarşı münasibətdə daha konkret davrana bilməzdimi? Bu dözümsüzlüyün səbəbi nədədir?
Bilirsiniz burada iktidardan söhbetçi etmir. Ölçede totaliter rejimdir. Totaliter rejim insanlarla birbaşa temasta yaratıcılığını nümayiş ettirenleri hiç vakit özünü hesap etmeyip ve bundan sonra da etmeyecekti. Yani ki o hükümette oturmak meselesi değil. Bu rejimin hisletinden gelir. Mesele ondadır ki yaratıcı veya özünü yaratıcı adlandıranların mən siyasetle məşğul olmuram, mən kino çekerim veya yazıyam deyirse onun halına acımamak mümkün değildir. Çünkü istenilen yaratıcı şəxs siyasetten kenarda kalabilmez. Hatta rəssam ve bəstəkarların eserlerinde hansı dövrdə, hansı siyasi rejimde yaşadığı qabarıq şekilde görsənir. Kino teatr sənətçiləri, yazısı ve şairler ona göre tanınır ki, onlar istenilen rejimin, hatta demokratik ülkelerin çatışmamazlığını adi insanlardan farklı, başka müstəvidə, başka həcmədə gösterebilirler. Məcər yazıcı, kinoçu, riyaziyyatçı, fizik, kimyasıdır ki, laboratoriyası, girsin laboratoriyasına bununla da dünyadan təcrid olunsun. Axı bu yaradıcı insanların laboratoriyası cəmiyyətdir. Ondan kənarda onlar nəinki yaradıcı adamlar deyildir. Ümumiyyətlə heç kimdirlər. Ona görə kimisə Rüstəm İbrahim Bəyov kimi mən siyasətlə məşğul olmuram, kino yaradıcıyam deməsi bu tip insanların deqradasiya səviyyəsini çok yukarı olduğundan haber verir. Başka cür onu izah etme mümkün değil. Belirlerinin yaradıcılar üzerinde rehber vəzifeye bırakılması faktiki yaradıcılığı beşiğinde boğmak için bir şeydir. Hükümet nümayəndələrinin Rüstəm İbrahim Bəyov ve başka ziyalıların nümayəndələrinin üzerine çirşap atmağa zəhd etmişleri başa düşüləndir. Kiminsə talantlı rejissor Rasim Ocaqovun, ancaq onu deyim ki, Rasim Ocaqov həqiqətən çox talantlı bir rejissordur. Hesabına Rüstəm İbrahim Bəyov tanınıbdır deməsi absurddur. Kör olsam belə bunun belə olmadığını görməliydin. Belə demək üçün özünü gərək çorluğa vurasan. Adamdan soruşarlar, ay saqqallı uşaq, məcər bir cənub şəhərində şərq qərb, yorulmuş günəş, səhranın ağ günəşi, Sibir bərbəri və onlarla dünyada tanımış şinoların senarilərinin müəllifi Rüstəm İbrahim Bəyov deyilmi? Və onların hansını Rasim Ocaqov çəkib. Tək Azərbaycanda yox, bütün Sovet məkanında. Heç olmazsa ikinci, istənilən xalqdan olan birisinin adını çək ki, dünyaya bu sayda şedevr kino sinarlar bəxş edə bilsin. Deyirsiniz, yaradıcılar siyasətlə məşğul olmamalıdır. Sizin fikrinizcə acından evində ölən Cəlil Məmmədquluzadə, Mirzə Ələkbər Sabir, Sibir çöllərində sürgündə ölən Hüseyin bəy Cavid sizin kimi düşünürdü? Mən belə düşünmürəm. Hansı bir ölkədə Şekspirdən başlayaraq bu günə qədər yaradıcı şəxslər siyasətdən kənarda olublar? Dünya kinosunun 80%-ni əlində cəmləşdirən Hollywood kino mərkəzində siyasətdən kənarda qala biləcək bir şəxs göstərmək mümkün deyil. Hollywood artistlərinin içərisində diktatorlarla əl verib görüşməmək kütləvi şəkil alıb. Hollywood bütün prezidentlərin həyatından kinolar çəkib. Elə bir kino yoxdur ki, hətta
ölkənin atası adlandıran Washington barədə prezidenti ideallaşdırsınlar. Hamısını normal insan kimi səhvləri və müsbət keyfiyyətləri birlikdə çəkiblər, göstəriblər. Azərbaycanda heç bir yaradıcı ittifak inkişafı ilə öyünə bilməz. Çünki belə bir inkişaf sadəcə olaraq yoxdur. Azərbaycan yazısı və şairlərinin yazdıqlarını oxuyanların sayı Sovet dövrü ilə müqayisədə az 10 dəfə azdır. Haradadır inkişaf? Son 20 ildə hansı bəstəkar Qaraqarayev və Fikrət Əmirov səviyyəsində olmasa da ona yaxın səviyyədə nəsə yaradıb? Haradadır inkişaf? Hansı rəssam əsərlərlə fəxr edirsiniz? Məcəz son ildə Tahir Salavova yaxınlaşa biləcək bir rəssam yetişdirə bilmişikmi? Bu ittifakların içərisində ən ağrı kinodur. Hollywoodun monopoliyası şəraitində heç Fransız və İtalyan kino industriyası da davam gətirə bilmir. Yəni bunlar tradisyon kino studiyalardır. Fransızların külli miqdarda kinoya pul ayırmaqlarına baxmayaraq, milli kino industriyasını saxlamaq mümkün deyildir. Hollywood'a azdan çoxdan iki kino industriyası dünyada müqavimət göstərə bilir. Hindistan və Çin. Hindistanın məhəbbət kinoları özündə və ətrafında Çinin mifoloji üzərində qurulmuş qeyri-standart kinolarını şedevr saymaq olar. Vaxtilə dünyada kifayət qədər çəkisi olan Rus kinosu rəqabət məncənəsində məhv olub gedir. Milli kinonu saxlamaq üçün dövlətin xüsusi planı olmalıdır. Yeni ittifak yaradanların içərisində mənim şəxsən tanıdığım sözün əsl mənasında xalqın talantlı insanları var və onlara böyük hörmətin həmişə olubdur, indi də davam edir. Ancaq onların Rüstəm İbrahim Beyovun əleyhinə köklənməsini anlaya bilmirəm. Çox tezliklə özləri başa düşəcəklər ki, kino sənətindəki tənəzzülün problemi Rüstəm İbrahim Beyovda deyildir. Sistemin planının olmamasındadır. Azərbaycan kinosunu tənəzzüldən çıxarmaq üçün xüsusi plan hazırlamaq lazımdır. Keçmişdə bir neçə kinonu maliyyələşdirdiyimə görə hər halda bu industriyadan az da olsa başım çıxır. Mən bu industriyanı inkişaf etdirməyin konturlarını görürəm. Bu barədə istənilən səviyyədə müzakirələrə də gedə bilərəm. Ancaq bu rejimlə bu ideyaların heç bir xeyri olmayacaq.